Arutyunyan Qarabağdakı ermənilərə mitinq aparır. Bu barədə Ermənistan kütləvi informasiya vasitələri məlumat paylaşıb. Qeyd olunur ki, terrorçu lider Arayik Arutyunyan Qarabağ ermənilərinin Ermənistandakı Nikol Paşinyanın mitinqinə aparmaq üçün xüsusi nəqliyyat vasitələri ayırıb. Bu məqsədlə 20 min dram xərclədiyi bildirilir. Hazırda Ağdərədən ermənilərin İrəvana daşınması prosesini Arutyunyanın ən yaxın silahdaşı olan Aleksey Balayan həyata keçirir. Ona azı 1000 nəfər toplamaq tapşırılıb deyə erməni kütləvi informasiya vasitələri qeyd edir.